Qədim Şərq fəlsəfəsində belə bir deyim var. Hər bir insan doğulanda dünyaya bir missiya ilə gəlir və bütün ömrü boyu bu amala xidmət edir. Azərbaycan filosofu, böyük insan Heydər Hüseynov da xalqına, millətinə, onun gələcəyinə, milli mənəvi dəyərlərinə xidmət etmək üçün gəlmişdi. Ancaq görünür, məkan doğru seçilsə də, zaman düzgün seçilməmişdi. Elə ona görə də bu böyük alim həyatının çiçəkləndiyi bir vaxtda aramızdan getdi. Heydər Hüseynovun tamamilə xalqa məhəbbətdən, xalqa xidmətdən ibarət olan fəaliyyətini izlədikcə, nəyin bahasına olursa olsun, milli ruhun, mədəni tarixin qorunmasına çalışdığı aydın görünür. Heydər Nəcəfoğlu Hüseynov 1908-ci il aprelin 3-də Qərbi Azərbaycanın İrəvan şəhərində anadan olub. Atamın həyatı çox çətin idi. O didərgin kimi anası ilə, Məşəd Gülsüm ilə 1918-ci ildə üç qardaşı ilə odlara qalanmış Ervandan didərgin düşmüşdü. Onlar Stavropol'a getdilər. Orada da iki il qalandan sonra 1920-ci ildə gəldilər Bakıya. Yalnız 12 yaşından o oxumağa başladı. Fikir verin ki, o elə Allah ona elə vergi vermişdi ki, atası bir yaşında ikən vəfat etdi. Yalnız anası da savadsız bir qadın idi. O öz əməyi ilə, öz istedadı ilə görün hansı rütbələrə çatdı. Orta təhsilini Bakı Pedagoji Texnikumunda alandan sonra gənc Heydər komsomol sıralarına daxil olur. 1927-ci ildə Azərbaycan Dövlət Universitetinin İctimai Elmlər Fakültəsinə daxil olur. Yüksək bilik və bacarığı ilə tələbə yoldaşlarından seçilən gənc Heydər uğurla təhsilini başa vurur. Ali təhsil aldıqdan sonra Azərbaycan Dövlət Elmi Tədqiqat İnstitutunun fəlsəfə şöbəsinə aspiranturaya qəbul olunur. Aspirant olduğu illərdə o, Azərbaycan və dünya filosoflarını mütaliə edir. Beləliklə də, gənc alimin həyata baxışı və fəlsəfi dünya görüşü formalaşır. Aspiranturanı bitirdikdən sonra, Heydər Hüseynov Sənaye və Sovet Ticarəti İnstitutlarında fəlsəfə müəllimi kimi fəaliyyətə başlayır. 1936-cı ildə Sovet Ensiklopediyası Komitəsində daha sonra Lüğətlər İnstitutunda işləyərkən Heydər Hüseynovun elmi tədqiqat və təşkilatçılıq bacarığı üzə çıxır. Təşkilatı işlərdə Heydər Hüseynovun xidməti daha çox olmuşdur. Moskvanın əlaqə yaratmaq, Moskvaya gedib gəlmək, onun nizamnaməsini hazırlamaq, təşkilat işlərini hazırlamaq, inandırmaq, çox ağır bir işin ötəsindən, bu işi əsasən Heydər Hüseynov məşğul idi bu işlə. Heydər Hüseynov 1939-cu ildən başlayaraq Nizami Gəncəvinin, Məhəmməd Füzulinin, Abbas Qulağa Bakıxanovun, Həsən Bəy Zərdabinin, Mirzə Kazım bəyin və digər Azərbaycan mütəfəkkirlərinin elmi yaradıcılığı ilə bağlı tədqiqatları başlayır. 1943-cü ildə çapdan çıxan Azərbaycan ədəbiyyatı tarixinin müqəddəməsində yazırdı. Ədəbiyyat öz səhifələrində xalqımızın bütün yaradıcılığı, yüksək bəşəri ideyaları, fəlsəfi fikirləri, elmi prinsipləri hifz edib, qərinələrdən qərinələrə, nəsillərdən nəsillərə böyük bir hədiyyə olaraq təqdim etmişdir. Buna görə də ədəbiyyatımız xalqımızın fəxridir. Heydər Hüseynov Mirzə Kazım bəydən bir epiqraf verib onun fəsillərindən birinə. Orada deyilir ki, Qərb öz siyasəti ilə Asiyada marifi bərqərar edə bilməz. Ölkəni dəyişdirənlər hə
həmin ölkədə doğulmuşlar sırasından çıxmalıdır. Yəni bu fikrin özü Mirzə Kazım bəyin bu fikri Heydər Hüseynovun hissləri ilə, fikirləri ilə, duyğuları ilə üst-üstə düşürdü və deməli Azərbaycanın o milli ruhunu dirçəltmək lazımdır. Azərbaycanın milli fəlsəfi dəyərlərini öyrənib təkcə tədqiq etmək yox, həm də təbliğ eləmək lazımdır və Heydər Hüseynov öz fəaliyyətində buna çox gözəl nümunə idi. Alim filosof 1939-cu ildə Mirzə Fədəli Axundovun Fəlsəfi Görüşləri adlı elmi əsərini Tbilisi Universitetinin Elmi Şurasında müdafiə edərək fəlsəfə elmləri namizədi alimlik dərəcəsi alır. Azərbaycanda fəlsəfə və ictimai fikir tarixinin öyrənilməsinə xüsusi diqqət yetirən Heydər Hüseynov bu sahədə gördüyü işlərə görə 1944-cü ildə fəlsəfə elmləri doktoru alimlik dərəcəsini alır. Böyük elmi fəaliyyətə qoşulan Heydər Hüseynov 1945-ci ilin mart ayında Azərbaycanın ilk akademikləri sırasına daxil olur. O uzun müddət Akademiya Prezidentinin müavini və İctimai Elmlər Şöbəsinin sədri vəzifəsində çalışır. Biz maaşı kasri ilə mən aparırdım bunun evinə. Bu götürüb əl yazması ilə Bakı Sovetində Maarif Şöbəsi var. Burada da bir qadın işləyirdi, qalıb qol var. Aparırdı ki, mən bu pulları şəhərdə olan qaçqın uşaqların böyüməsinə təqdim edir. 20 ildən artıq davam edən elmi fəaliyyətində Heydər Hüseynov dialektik materializmə aid bir sıra kitablarla yanaşı, Azərbaycan ictimai fikir tarixinin tədqiqinə də xüsusi diqqətlə yanaşırdı. O Nizaminin ictimai görüşləri, Bəhmən Yarın, Füzulinin fəlsəfə əsərləri haqqında bir sıra məqalələrin və Mirzə Fətəli Axundov haqqında Sovet dövründə yazılan ilk elmi əsərin müəllifi idi. Alim filosof, tarix, ədəbiyyat, sənət, etika, estetika və elmin digər sahələrində də maraqlı ideyaların müəllifi kimi tanınırdı. Öz geniş ictimai elmi fəaliyyəti və təşəbbüskarlığı ilə ictimaiyyətin rəğbətini qazanan Heydər Hüseynov xalqına, onun elmi mədəni inkişafına xidmət edirdi. Ən əsası odur ki, Sovet dövründə hələ humanitar təfəkkür milli respublikalar üçün bir o qədər də rəva bilinmirdi. Milli respublikalar SSR-nin bir növ əlavəsi idi və mərkəzdə gedən tədqiqatlara biz yardımçı olmalıydı. İdeya verən tərəf yox, ideyanın daşıyıcıları və icraçıları olmalıydı. Buna baxmayaraq, Moskvadan verilən ustanovkanın bu cür olmasına baxmayaraq, Heydər Hüseynov özü burada Azərbaycanda müstəqil milli məfkurə mərkəzi yaratmaq təşəbbüsünlə Moskvanın yasaqlarını pozmuşdu və bilərəkdənmi, bilmərəkdənmi, mən indi əminliklə deyə bilərəm ki, o nə elədiyini çox gözəl dərk edirdi. Bir tərəfdən marksizmin rəsmi təmsilçisi olmaqla yanaşı, digər tərəfdən marksizmə alternativ bir fəlsəfə fikrin yaycısı idi, təbliğatçısı idi və Azərbaycanın tarixən formalaşmış milli fəlsəfi fikir nümunələrini özü şəxsən tədqiq edirdi və öz rəhbərliyi edib etdiyi institutlarda onun tədqiqatına rəvac verirdi. O, əvvəlcə Azərbaycan Komünist Partiyası Bakı Komitəsinin büro üzvü, daha sonra isə Azərbaycan SSR-nin ikinci çağırış Ali Sovetinin deputatı seçildi. Xalq üçün əhəmiyyətli ideyaların inkişaf etdirilməsi üçün əlindən gələni edirdi. Heydər Hüseynov fenomeni Azərbaycan xalqı üçün həm Azərbaycan xalqının xoşbəxtliyi idi, həm onun faciəsi idi. Xoşbəxtliyi idi ona görə ki, o repressiyalar dövründə, o totalitar rejimin tüğyan elədiyi bir dövrdə Azərbaycanın milli mənəvi dəyərlərinin tədqiq edilməsi, qorunub saxlanması, gələcək nəsillərə estafet kimi ötürülməsi üçün cəsarətli, zəkalı bir şəxsiyyət lazım idi və bu da Heydər Hüseynovun simasında öz təcəssümünü tapdı. Böyük Vətən müharibəsinin ağır günlərində Nizami Gəncəvinin anadan olmasının 800 illiyinin yüksək səviyyədə qeyd olunmasına çalışan vətənpərvər alim yazıçıları daha artıq işləməyə çağırır, bunun vətən üçün müqəddəs borc olduğunu söyləyirdi.
Yazılan her şey kalacak sözlerini tez tez tekrar eden alim, neşriyat işine de hususi ehemmiyet verirdi. O insanlara kitap bağışlamağı, onları yeni neşirlerle sevindirmeyi hoşlayırdı. Fəxrlə insanlara təqdim etdiyi kitablar arasında dahi bəstəkar Üzeyir Hacıbəyovun Azərbaycan musiqisinin əsasları, Əliyağa Şıxlinskinin xatirələri adlı kitablar daha çox idi. O sözün həqiqi mənasında vətənpərvər idi. O sözün həqiqi mənasında Azərbaycanı sevən insan idi. Və həyatını da buna fəda verdi. Xalqına, Azərbaycanına, öz vətəninə fəda verdi. Hələ o çox işlər görəcəkdi, cavan idi. 42 yaşında, 42 yaşına qədər bu qədər iş görmək və onun və bu vəziyyətə düşmək və nəhayət intihar eləmək, bu da çox müəmmalıdır. Nə üçün? Burada mən ilə gəlir ki, o prinsipial olmaq, öz ləyaqətini gözləmək, ləyaqətini heç nəyə qurban verməmək. 1949-cu il Heydər Hüseynovun elmi yaradıcılığının və ictimai-siyasi fəaliyyətinin zirvəsi hesab olunur. O, həm Respublikada, həm də Ümumittifaq səviyyədə nüfuzlu alim və görkəmli ictimai xadim kimi tanınırdı. Moskvada və Bakıda yüksək vəzifəli şəxslər onunla hesablaşırdı. O, geniş elmi fəaliyyətinə, həm də Azərbaycan fəlsəfə tarixinə həsr etdiyi şah əsərinə görə 2 dəfə Stalin mükafatına layiq görüldü. 45-ci ildə Heydər Hüseynov akademik seçiləndən sonra biraz o rahat oldu. Amma o ki onu 45-ci ildə həm Elməni Akademiyasının vice prezidentini seçdilər, həm də Marksizm-Leninizm İnstitutunun müdiri. Marksizm-Leninizm İnstitut elə bir, o da bir çox təhlükəli yer idi. Atamın müəllimi Mikail Hüseynov, atamın filosofu idi. Onu tutmuşdular. Çox təhlükə içində yaşayırdı bu adam. Məhsuldar və mənalı ömrünün 42-ci ilinə qədəm qoyduğu 1950-ci il Heydər Hüseynov üçün uğursuz başladı. İctimai həyatda və elmin müxtəlif sahələrində alimin uğurları heç də hamının ürəyincə deyildi. Onun əldə etdiyi nailiyyətlərə sevinən insanlar bərabər, hər addımına mani olmaq istəyən, ona rəqib gözü ilə baxan bədxahlar da var idi. Elə bu mövqədə olan insanlar hər an fürsət gözləyirdi ki, Heydər Hüseynova iftira atıb, onu xalq içində nüfuzdan salsınlar. Heydər Hüseynova qarşı olan təqiblər heç də təkcə onun bir dənə frazası, tutaq ki, Şeyh Şamil haqqında söylədiyi, onu qəhrəman adlandırılmasından bağlı Mirzə Kazım bəydən gətirdiyi iqtibasından bağlı deyil. Yəni, bu təsadüfi bir məqam deyil. Baxmayaraq ki, Mirzə Bağırov məhz bunu vurğuluyurdu. Amma əsas səbəb alt qatlarda idi. Əsas səbəb bütövlükdə Azərbaycanda milli mərkürənin inkişafının məhdudlaşdırılmasına verilən, Moskvadan verilən bir göstəriş idi ki, Heydər Hüseynov nə qədər ki var, bu mümkün deyildi. Çünki Heydər Hüseynov bütün imkanlarından, bütün vəzifə səlahiyyətlərindən və bütün yaradıcılıq potensialından məhz bu istiqamətdə fəaliyyət göstərmişdi. Çox keçmədi ki, bu insanlar öz məkirli planlarını həyata keçirmək üçün fəaliyyətə başladılar. 50-ci illərin əvvəlləri Heydər Hüseynovun Bakıda nəşr etdiyi Azərbaycanda 19-cu əsr ictimai və fəlsəfi fikir tarixindən kitabı Moskvada Yazıçılar İttifaqının baş katibi Aleksandr Fadeyev tərəfindən Stalin mükafatına təqdim olundu və o bu mükafata layiq görüldü. Bu böyük uğurun müsbət tərəflərini görə bilməyən qəlbi qara insanlar müəllifin Azərbaycan rəhbərliyi ilə hesablaşmadan onun başı üzərindən iş gördüyünü cəmiyyət içərisində yayaraq böyük alimi rəhbərliyin gözündən salmaq üçün dəridən qabıqdan çıxırdılar. Heydər Hüseynov adını çəkdiyimiz son böyük monoqrafiyasında Şimali Azərbaycanın Rusiyaya
birləşdirilməsini bir böyük, deyək ki, təntənəli hadisə deyil, çarizmi müstəmləkəçilik siyasətinin nəticəsi kimi dəyərləndirirdi və bu da çox böyük cəsarət tələb edirdi və eləcə də həmçinin tarixçilərə bir işarə idi, istiqamət idi ki, yəni tarix obyektiv öyrənmək lazımdır, yəni çərçivədən kənara çıxmaq bahasına olsa da. Və belə böyük bir fenomen, belə böyük bir şəxsiyyət qısa bir ömür yaşadı. Bu ömürdə Azərbaycan üçün, Azərbaycanın humanitar elmləri üçün, Azərbaycanın ictimai fəlsəfi elmləri üçün çox böyük işlər gördü. Lakin özünün cəsarəti ilə, özünün deyək ki, çox böyük zəkası ilə ölməzliyə qovuşdu. Kitabın Mirzə Kazım bəyə həsr edilən fəslində Şeyx Şamilin başçılıq etdiyi müridizm hərəkatı müsbət qiymətləndirilirdi. Orada Mirzə Kazım bəydən belə bir sitat var idi: "O qəhrəmandır və qəhrəmanlar yaradıcısıdır." Bu cümləni əllərində bayraq tutan dırnaqarası vətənpərvərlər Heydər Hüseynovu siyasi baxışlarına görə qınıyırdılar. Onun kommunizm ideyalarına xəyanət etdiyinə görə cəzalandırılmasını tələb edirdilər. Heydər Hüseynovun başının üstündə qara dumanlar da, qara buluqlar da gəzirdi. Bəhanə tapa bilmirdilər, nə eləmək, bu kitabdan bir şey tapmaq. Və nəhayət tapdılar, güya tapdılar. Şeyx Şamil, Şamil hərəkatı Şimali Qafqazda. Hələ bu heç Heydər Hüseynovun vəzifəsi deyildi Şeyx Şamil hərəkatını, müridizm haqqında yazmaq üçün. Onu elə yeri gəlmişkən bir yazırdı, orada öz fikrini bildirirdi. Bu Rus tarixçilərinin şeydi, Rus tarixçiləri, hələ mən orta məktəb oxuyandan yadımdadır. Orta məktəb dərsliklərində yazırlar ki, Şamil hərəkatı müstəmləkəçiliyə qarşı, Rus müstəmləkəçiliyinə qarşı çevrilmiş bir hərəkat idi. Lakin bu hərəkat həm də Türkiyənin əlaqədar idi, qərb kapitalizmdən əlaqədar idi. Heydər Hüseynov həmin sözləri yazmışdı. Deyirdi ki, milli azadlıq hərəkatının lideri kimi. Həmişə olduğu kimi sübh tezdən işə gələn Heydər Hüseynov, kabinetinin qapısını açanda öz müavinini direktor kreslosunda görür. Nəzakətlə ayağa duran Tokarjevski ağzını açmadan Heydər Hüseynov dönüb kabinetdən çıxır. Alim filosof yaxşı bilirdi ki, təziqlər və təhqirlər dövrü başlayır. Bu amansız şəraitdə onun köməyinə çatan olmayacaq. Həmin gün evə qayıdan Heydər Hüseynov baş verən hadisəni gizlətməyə çalışsa da, üz gözündə keçirdiyi hissləri oxuyan həyat yoldaşının ona verdiyi sualları cavabsız qoydu. Talih xanım onun çox həyəcanlı olduğunu hiss edərək, onu bir an belə tək qoymurdu. Belə şəxsi ikimizin söhbətində deyirdi ki, mən ən çox əzab çəkirəm bu üç körpə qız balasının üzünə baxmağa, deyir. Mən xəcalət çəkirəm, deyir. Çünki fəaliyyətim dövründə səhər bunlar yatılı qoyub getmişəm, axşam gecə gəlib bunları yatılı görmüşəm. Mən bütün həyatımı ictimai, o vaxt deyirlər, parti işinə, planına bunlara həsr eləmişəm. İnsanlar arasında belə bir şayə yayılmışdı ki, Mircəfər Bağırov Heydər Hüseynovu yanına çağırıb və deyib ki, kitabda müridizm və Şamil haqqında yazdığın səhvi düzəlt. O isə cavab verir ki, biləyimi kəsərəm, ancaq onu düzəltmərəm. Bir müddət iş otağında tək sakit oturan Heydər Hüseynovu, çox keçmədən içəri girən iş yoldaşları özündən getmiş vəziyyətdə gördülər. Onun hər iki əlini kəsdiyi yerdən qan süzülürdü. Bu hadisədən sonra alim 15 gün xəstəxanada yatdı. Yaxın dostları və tələbələri dəfələrlə ona baş çəkməyə gəlsələr də, qoyulan qadağalar buna imkan vermədi. İnsan taleyinə biganə olan bədxahların, paxılların, fitnə fəsadlarını dözməyən,
və düşdüyü mühitdən yegana çıxış yolunu özünü xəsarətdə tapan professorun bu cəhdi əslində Sovet ideologiyasına qarşı üsyan idi. Bəlkə də o rejimə öz nifrətini belə göstərirdi. Elə ona görə də onun bu hərəkəti vəziyyətini daha da ağırlaşdırır, düşmənlərinin əl qolunu açırdı. 1950-ci ilin iyun ayında Filarmoniyanın binasında ziyalıların yığıncağı keçirilir və bu yığıncaqda Mir Cəfər Bağırov məruzə ilə çıxış etdi. O, Şeyx Şamilin başçılıq etdiyi müridizm hərəkatını tənqid edərək Heydər Hüseynovu və digər alimləri millətçilikdə günahlandırdı. İclasda da biz, bütün bizim bilim ziyalılarımız Mehdi Hüseyin və Mirzə İbrahimov, Mehdi Hüseyin və Məhməd Arifdən başqa bütün ziyalılarımız Heydər Hüseynovla qarşı çıxdılar. Bu da Heydər Hüseynovun edam günü idi, vətəndaş edam günü idi. Ancaq çox keçmədi ki, Heydər Hüseynovu Pedagoji Universitetə fəlsəfə müəllimi kimi göndərdilər. Çoxları bunu Heydər Hüseynovun bağışlanması kimi başa düşürdü. Elə ona görə də alimi sevən dostları və ailə üzvləri biraz təskinlik tapdı. 1950-ci ilin isti yay günlərində Heydər Hüseynov öz ailəsi ilə birlikdə istirahat etmək üçün Şüvəlandakı bağ evinə gəlir. O tez-tez dəniz kənarına çıxıb fikrini dağıtmağa çalışırdı. Ancaq bir gecə yarısı evdən çıxan Heydər Hüseynovu səhər həyətdə asılmış vəziyyətdə gördülər. Bizə xəbər verdi ki, nə siz oturub burada deyib gülürsünüz. Sizin müəlliminiz ölübdü, meydini evindən çıxaran yoxdur. Bu bizə çox pis təsir elədi. Bu institutun, universitetin özündə də söz-söhbət özü gəzirdi. Hamıda bir həyəcan əlaməti var. Mən heç kimə məsləhətləşmədən, söhbət eləmədən, heç kimə təsir eləmədən durub birbaşa yolu keçdim onun evinə. Həmin günü alimin cənazəsini keçmiş Poluxin küçəsində yerləşən evinə gətirirlər. Rejimin qəzəbindən qorxan insanlar onun dəfnində belə iştirak etmədilər. Ailə üzvləri və bir neçə nəfər fədakar tələbəsinin qolları üstündə torpağa tapşırılan Heydər Hüseynovun adını çəkmək belə təhlükəli idi. Heydər Hüseynov fikrin azadlıq rəmzidir. Böyük bir şəxsiyyət idi. Allahın bir lütfi idi. O, sözün həqiqi mənasında vətənpərvər idi. O, öz həyatını da, bax, bu xalqın, bu millətin xeyrinə, gələcəyinə əda etdi. Doğrusu, bir müəllif kimi Heydər Hüseynov haqqında danışmaq çox böyük məsuliyyətdir. Fəlsəfədə insanlar üçün ölməzlik fəlsəfəsi deyilən bir anlayış var. İnsanlar bu dünyadan köçdükdən sonra həyatda qoyduqları əməllərində təzahür edirlər. Bu baxımdan nə qədər ki, Azərbaycan fəlsəfəsi, Azərbaycan ictimai fikir tarixi yaşayır, Heydər Hüseynov da yaşayacaq. Çünki bu ölməzliyi o sağlamda qazandı.